Hanımlar ve canablar, Azerbaycan Respublikası Prezidenti ve Türkiye Respublikası Prezidentinin mətbuat üçün bəyanatı. Hörmətli canab Prezident, əziz qardaşım Rəcəb Tayyip Erdoğan, hörmətli Türkiye'den gelmiş qonaqlar, hanımlar ve canablar. Bugün hayatımızın tarihinde əlamətlər gündür, tarihi bir gündür. Bugün biz kardeş ülkenin aziz Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ı Qarabağ torpağında, Şuşa torpağında salamlayırıq. Mən fürsətdən istifadə edərək bütün Azərbaycan xalqı adından aziz kardeşimi Şuşada, Qarabağda salamlamaq istəyirəm. Əziz qardaşım Azərbaycanda dəfələrlə olub, ancaq ilk dəfə Qarabağ torpağında, Şuşada biz bir yerdəyik. Bu səfərin tarixi əhəmiyyəti var. Çünki bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün yeni, keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. Mən dəfələrlə demişəm, basın konferanslarında, öz çıxışlarımda ki, bugün Türkiyə və Azərbaycan bir-birinə dünya çapında ən yaxın olan ölkələrdir. Və bizi birləşdirən bir çox amillər var ki, bu birliyi təmin edib. İlk növbədə tarix, mədəniyyət, ortaq etnik köklər, dilimiz, dinimiz, milli dəyərlərimiz, milli maraqlarımız, çıxarlarımız və xalqlarımızın qardaşlığı. Və bugün dünya miqyasında, dünya çapında biz unikal əməkdaşlıq, işbirliyi, müttəfiqlik nümunəsi göstəririk. İmzalanmış bəyannamə tarixə əsaslanır. Bəyannamədə xalqlarımızın böyük liderləri, öndərləri Mustafa Kemal Atatürk'ün və Heydər Əliyevin kəlamları öz əksini tapır. 20-ci əsrin əvvəllərində Mustafa Kemal Atatürk demişdir ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimiz. 20-ci əsrin sonlarında Heydər Əliyev demişdir ki, Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir. Və bu tarixi sözlər, kəlamlar bizim üçün fəaliyyətimiz üçün əsas faktordur. Biz bu vəsiyyətə sadiqik və 21-ci əsrdə azad edilmiş Şuşada müttəfiqlik bəyannaməsini imzalayarkən bizim əcdadlarımıza sadiqliyimizi nümayiş etdiririk və gələcək nəsillərə yol göstəririk. Birgə bəyannamədə tarixi Qars müqaviləsinə istinad edilir. Tarixi Qars müqaviləsi düz 100 il bundan əvvəl imzalanmışdır. Bu da böyük rəmzi məna daşıyır. 100 ildən sonra azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanan birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Beynəlxalq müstəvidə birgə əməkdaşlığımız, fəaliyyətimiz, siyasi əlaqələr, iqtisadi ticarət əlaqələri, mədəniyyət, təhsil, idman, gənclər siyasəti. Demək olar ki, bütün sahələr əhatə olunur. Enerji təhlükəsizliyi, Cənub-Qaz dəhlizinin önəmi Türkiyə, Azərbaycan üçün, Avropa üçün göstərilir. Və hər bir məsələ çox böyük önəm daşıyır. Mən
Onlar arasında iki meseleni hususuyla qeyd etmək istərdim. Birinci, müdafiə sahəsində əməkdaşlıq, işbirlik məsələsi, müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyanamədə öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Biz bir daha göstəririk ki, bundan sonra da hər zaman bir yerdə olacağıq. Bundan sonra da bir-birimizin təhlükəsizliyini təmin edəcəyik. Necə ki, bugünə qədər Türkiyə və Azərbaycan bütün məsələlərdə bir yerdədir. Bundan sonra da bu belə olacaq. İkinci önəmli məsələ, önəmli məsələlərin arasında nəqliyyat ulaşdırma məsələsidir və bəyanamədə Zəngəzur koridorunun, Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapmışdır. Bu da ikinci Qarabağ savaşından sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiyəni və Azərbaycanı dəmir yolu ilə, avtomobil yolu ilə birləşdirəcək Zəngəzur dəhlizi haqqında nəinki danışırıq, biz əməli praktiki işlərlə bu dəhlizi, bu koridoru yaradırıq. Və müttəfiqlik haqqında imzalanmış birgə bəyanamədə bu məsələnin əks olunması böyük məna daşıyır. Biz bugün azad edilmiş Şuşada görüşürük. Bugün bütün Azərbaycan xalqının, əminəm ki, Türk xalqının gözü buradadır. Dünyanın gözü buradadır. Çünki bu səfir Azərbaycanda səbirsizliklə gözlənilirdi və bilirəm ki, böyük maraq doğurur. Və bugün buradan, qədim şəhərimiz olan Şuşadan verilən açıqlamalar bütün dünyaya səs salacaq. Bunun böyük əks sədası olacaqdır. Və bu səfərin tarixi əhəmiyyəti bundan sonra uzun illər ərzində dillərdə olacaqdır. Şuşa şəhəri işğaldan keçən ilin noyabrın 8-də qurtarılmışdır. Və Şuşa şəhərini azad etmək böyük qəhrəmanlıq tələb edirdi. Şuşaya gələn hər bir insan bu sıldırım qayaları görərkən görür ki, bu şəhəri, alınmaz qala sayılan şəhəri götürmək, azad etmək, böyük qəhrəmanlıq, peşəkarlıq, şücaət, fədakarlıq tələb edirdi. Qəhrəman Azərbaycan əskərləri qan tökərək, şəhid olaraq sıldırım qayalara dırmaşaraq, demək olar ki, yüngül silahlarla əlyalın Şuşanı düşmənin əlindən aldı və Azərbaycan bayrağını ucaltdı. Bugün Şuşada dalğalanan Azərbaycan və Türkiyə bayraqları bizim birliyimizi göstərir. İkinci Qarabağ müharibəsi başlanan gündən, ilk saatlardan əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycana bir mənalı, net və açıq dəstək ifadə etmişdir. Müharibənin ilk saatlarından o demişdir ki, Azərbaycan tək deyil. Və həm bizi ruhlandırdı, eyni zamanda bütün müdaxilə etmək fikrində olan qüvvələri, dairələri dayandırdı, durdurdu. Dedi ki, Türkiyə Azərbaycanın yanındadır. Və müharibənin ilk saatlarından son dəqiqələrinə qədər əziz qardaşımın və Türkiyə Cumhuriyyətinin, qardaş Türk xalqının dəstəyi bizə əlavə güc verirdi. Bu siyasi və mənəvi dəstək bizi ruhlandırırdı. Türkiyənin bütün yerlərindən gələn mesajlar, gələn təbriklər, gələn dəstək, dayanışma, həmrəlik ifadələri bir də bütün dünyaya bizim birliyimizi nümayiş etdirmişdir. Bugün Türkiyənin mətbuat nümayəndələri burada Şuşadadırlar, basın mənsubları Şuşadadırlar. Onların fəaliyyətini xüsusilə qeyd etmək istəyirəm. Onlar müharibənin ən təhlükəli anlarında real vəziyyəti əks etdirmək üçün və tamaşaçılara
ve dünyaya çatdırmaq üçün öz hayatlarını risk altına atırdılar. Mən özüm şəxsən müharibə dövründə bir çox hallarda Türkiye televiziya kanallarında gedən reportajları izləmişdim və bir də görürdüm ki, burada təkcə peşəkarlıq, professionallıq məsələləri deyil. Burada həmrəylik, dayanışma, sevgi ilə dolu reportajlar verilir. Azərbaycanın haqq səsi dünyaya çatdırılır. Azərbaycanın haqlı olması dünyaya çatdırılır və ən təhlükəli yerlərdə, bombalar düşdüyü yerlərdə Türkiyənin basın mənsubları dərhal ora gəlmişlər, reportajlar hazırlamışlar və onlar yaxşı bilirlər ki, Ermənistan döyüş meydanında bizim qarşımızda duruş gətirmədiyi üçün o bizim sivilləri, mülki vətəndaşları uzaq mənzilli füzələrlə, raketlərlə, Toçka U, İskender M raketləri ilə ateşə tutub və bu namərd ateş nəticəsində yüzdən çox mülki şəxs, onlar arasında uşaqlar, çocuklar, qadınlar həlak olmuşlar. Biz müharibə dövründə bütün Türk xalqının məhəbbətini, sevgisini, dayanışmanı bir də gördük. Biz onsuz da bilirdik ki, biz bir millət iki devlətik. Necə ki, rəhmətli babam demişdir. Ancaq bu xaribə bir də bütün dünyaya bunu göstərdi. Biz heç vaxt bu dəstəyi unutmayacaq. İkinci Qarabağ müxaribəsi tarixdə qaldı. 44 günlük müxaribə nəticəsində Ermənistan ordusu tam məhv edildi. Ermənistan diz çöktü, ağ bayraq qaldırdı, təslim oldu və məcbur olub Şuşa alınandan sonra kapitulyasiya aktına imza attı və digər bizim bölgələrimiz bir atəş atmadan bizə qaytarıldı. 30 ilə yaxın davam edən işğala son qoyuldu. Azərbaycan buna son qoydu. Qardaş Türkiyənin dəstəyi ilə 30 il ərzində aparılan danışıqlar sıfır nəticə hasil etdi. Və bu bir də onu göstərir ki, iradə, əzmkarlıq, güc olan yerdə və ədalət olan yerdə hər şey əldə etmək mümkündür. Və əlbəttə, Türkiyə kimi müttəfiqi olan Azərbaycan 2-ci Qarabağ savaşında bundan ruhlanaraq tarixi missiyanı yerinə yetirdi, ədaləti bərpa etdi, ərazi bütövlüyünü bərpa etdi. İndi isə yeni dövr başlayır. Əziz qardaşımla bugün Füzuli şəhərində görüşərək, onu orada qarşılayaraq Füzulinin dağılmış mənzərəsini mən göstərdim. Füzuli şəhəri yoxdur. Orada, siz də oradan keçmişsiniz, görmüşsünüz. Bir dənə də sallama bina yoxdur. Mənfur düşmən bütün binalarımızı yerlə bir edib. Ağdam da elə vəziyyətdədir. Bizim tarixi abidələrimizi yıxıb, söküb və talan edib. Şuşa şəhərini görün nə gündədir. Şuşa tarixi şəhərdir. Və 28 il işğal dövründə bir dənə də burada bina tikilməmişdir. Mən əziz qardaşıma bax, bu binanı göstərirəm. Şuşa valiliyin binası mənim rəhmətlik atamın dövründə tikilmişdir. Ya onun dövründə tikilmişdir, ya da ki Pənah Ali xan dövründə, İbrahim Xəlil xan dövründə tikilmişdir. Mənfur düşmən bir daş daş da qoymamışdır. İndi Şuşanın dağılmış yerlərini siz görürsünüz. Hələ biz buranı bura əl gəzdirmişik. İlk dəfə mən bura bu ilin əvvəlində gələndə şəhər tamamilə dağılmış vəziyyətdə idi. Və Şuşa tarixi Azərbaycan şəhəridir. Çünki 1752-ci ildə Pənah Ali xan bu şəhərin təməlini qoydu və ondan sonra bütün dövlərdə Şuşada yaşayan əhalinin nüfuzun 98% azərbaycanlılar idi. Və 30 il işğal altında qalmasına baxmayaraq Şuşa əyilmədi, öz milli ruhunu qoruya bildi
ləyaqətini qoruyabildi və bizi gözləyirdi. Biz də gəldik və Şuşanı azad etdik və bugün bu tarixi şəhərdə qardaş ölkənin Cumhurbaşqanı bizim qonağımızdır və hiss etdiyimiz duyğuları sözlərlə ifadə etmək mümkün deyil. Mən əminəm ki, hər bir gələn insan burada eyni duyğuları hiss edir və bu çox duyğusal günləri yaşadığımız üçün Ulu Tanrıya minnətdarıq. Əziz qardaşım, biz sizi səbirsizliklə Şuşada gözləyirdik, bəkləyirdik. Sizi mən dəvət eləmişdim. Biz birlikdə iki dövlətin Cumhurbaşqanı hərbi paradı qəbul edərkən keçən ilin dekabr ayında razılaşdıq ki, növbəti görüş burada olacaq və belə də oldu. Bir daha xoş gəlmişsiniz. Doğma vətəninizə xoş gəlmişsiniz. Şuşamıza xoş gəlmişsiniz. Türkiyə, Azərbaycan birliyi, qardaşlığı əbədidir. Sayın Cumhurbaşkanı, aziz kardeşim, kıymetli heyet üyeleri, sizleri en kalbi duygularımla, muhabbetle selamlıyorum. Bugün tabii farklı bir heyecanın içerisindeyiz, duygunun içerisindeyiz. Allah'a hamdolsun ki daha önce vermiş olduğumuz sözümüzü bugün yerine getirmiş oluyoruz. 44 günlük malum bir savaşın ardından Karabağ sahiplerine hamdolsun eline geçmiş oldu ve Ermeni mezaliminden, Ermeni işgalinden kurtulmuş oldu. Şu anda tabii arkadaki fonda görülen bina aslında Ermeni mezaliminin ne yazık ki bu şaheserleri ne hale getirdiğinin bir ifadesi. Ve kardeşim da fon olarak basın toplantısında gayet anlamlı bir yeri seçmiş bulunuyor. Bir tarafta valilik binası, öbür tarafta da ne yazık ki Ermenilerin adeta yer ile yeksan etmek üzere oldukları bir bina. Tabii 15 Haziran Azerbaycan Milli Günü vesilesiyle umum milli lider Haydar Aliyev'i rahmetle anmadan geçemeyeceğiz. Ruhi için El Fatiha. Kahraman Azerbaycan ordusunun Karabağ zaferinin sevincini kardeşim Sayın Aliyev'le birlikte geçtiğimiz yılın 10 Aralık günü Bakü'de bildiğiniz gibi beraberce paylaşmış. O gün yine bambaşka bir coşku vardı, bambaşka bir heyecan vardı. 6 ay sonra bu defa kadim şehir Şuşa'da kendisiyle beraber olmaktan büyük bir memnuniyet duyuyorum. Verdiğimiz söz hamdolsun yerine gelmiş bulunuyor. Azerbaycan halkının Karabağ zaferini bir kez daha tebrik ediyorum. Tarihte birçok sanatçı yetiştirmiş, Azerbaycan'ın kültür başkenti Şuşa'dan bölgemize ve dünyaya vereceğimiz mesajların çok önemli olduğuna inanıyorum. Kardeşim Aliyev'in vizyoner liderliğinde ve Muzaffer Başkumandanlığında azatlığına kavuşan Karabağ'ı yeniden ayağa kaldıracak çalışmaları yakından takip ediyoruz. Şuşa'ya gelirken
şu anda çalışmaları gördük, gördünüz. Yoğun bir çalışma var. Altyapıda yoğun çalışmalar var. Bir taraftan yollar yapılıyor. Bir taraftan enerji santralleri açılıyor. Bir taraftan yüksek gerilim hatları inşa ediliyor. Bütün bunlarla beraber tabii susuz olan bu bölge suya kavuşuyor. Ve bütün bu çalışmalar şu anda sürekli olarak devam ediyor. İnşallah en kısa zamanda bölge havalimanına da, havalimanlarına da inşallah kavuşacak. İkili görüşmede de bunları bana değerli kardeşim özellikle anlattı. Ve havalimanına, havalimanlarına da kavuştuktan sonra buralara tabii geliş gidişler daha da artacak. Ve turizmde de bölge inanıyorum ki ciddi bir sıçramayı o dönemde yaşayacak. Tabii Karabağ tekrar eski ihtişamına ve öz kimliğine kavuşacaktır. Bundan hiç şüphemiz yok. Fuzuli, Cebrail, Zengilan, Gubatlı, Laçin, Şuşa, Kelbeçer, Ağdam, Hocavent gibi Karabağ'ın kadim yerleşim yerlerinin tekrar inkişaf ettiği günleri yakında hep birlikte göreceğiz. Türkiye olarak azatlık mücadelesinde olduğu gibi yeniden inşa faaliyetlerinde de kardeşlerimize her türlü katkıyı veriyoruz, vermeye de devam edeceğiz. En kısa sürede evlerine dönmelerini beklediğimiz Azeri kardeşlerimiz için de her türlü çabayı göstereceğiz. Tabii bu konuda değerli kardeşimin özel çalışmaları var. Yeter ki buranın gerçek sahipleri tekrar evlerine, meskenlerine dönsün. Onlara gerek mali destek, gerek iş imkanı noktasında her türlü desteği vermek suretiyle Azeri kardeşlerimizin kendi evlerine, kendi mekanlarına geri dönmeleri buraları ciddi manada zenginleştirecektir. Tabii bir yandan yıkımları telafi ederken diğer yandan da Karabağ'ın ve Azerbaycan topraklarının bir daha böyle bir felaket yaşamaması için gereken tedbirleri birlikte alacağız. Bizim de bu konuda inşallah TOKİ ile birlikte burada bölgenin tamamında atmayı planladığımız adımlar var ve TOKİ'nin buradaki karşıt inşallah kurumuyla birlikte çalışarak bu adımları atacağız. Bölge üzerinde etkisi olan herkesi hakikatleri görmeye, Azerbaycan halkının zaferini kabullenmeye ve geleceğe bakmaya davet ediyoruz. Ateşkes anlaşmasının ardından artık bölgede tüm taraflar için yeni işbirliği imkanları doğmuştur. Azerbaycanlı kardeşlerimin bu konudaki engin gönüllülüklerinin yakın şahidiyiz. Türkiye olarak biz de coğrafi komşuluk ilişkilerimizi daha derin işbirliklerine yöneltmek istiyoruz. Ermenistan'ın kendisine uzatılan bu iyi niyet ve dayanışma elini tutmasını, ortak geleceği birlikte şekillendirme fırsatını iyi kullanmasını temenni ediyoruz. Altılı bir platform dedik. İşte bu altılı platformda bildiğiniz gibi Rusya, Türkiye, Azerbaycan, Ermenistan, Gürcistan ve İran. Ve bu altılı platformla birlikte artık istiyoruz ki bölge suhuletle, barış içerisinde yaşanan bir bölge olsun. Bu adımı atmak için biz kardeşimle beraber her türlü fedakarlığa varız. Sayın Putin aynı şekilde bu tür fedakarlıklara var ve bu konuda atılacak adımlarla bölge bir barış bölgesi haline gelmiş olur. Tabii bu tarihi fırsatın gerçekçi olmayan hevesler, söylemler ve eylemlerle kaçırılmaması en büyük dileğimizdir. Bölgedeki yeni statüye katkıda bulunmak isteyen herkesin
nefret ve tahrik siyasetinden vazgeçerek barış ve işbirliğini teşvike yönelmesi şarttır. Böyle bir iklim oluştuğunda Ermenistan'la normalleşme için biz de üzerimize düşeni yapacağımızı her fırsatta söylüyoruz. Bu ümit verici sürecin Azerbaycan ile Ermenistan'ın imzaladıkları ateşkes anlaşmasını kapsamlı ve vizyoner bir barış anlaşmasıyla taçlandırmaları halinde çok daha sağlıklı yürüyeceğine inanıyoruz. Değerli basın mensubu arkadaşlarımız, değerli misafirler, kardeşim Aliyev'le biraz önce yaptığımız görüşmede ilişkilerimizi tekrar etraflıca değerlendirme fırsatını bulduk. Yüksek düzeyli stratejik işbirliği konseyi toplantısını önümüzdeki aylarda Türkiye'de yapacağız. Ve bu anlaşmayla birlikte iki ülke arasında kimlikle seyahati 1 Nisan 2021 tarihi itibariyle bildiğiniz gibi başlatmış bulunuyoruz. Bu adım karşılıklı ilişkilerimizi kolaylaştırarak bizleri birbirimize daha da yakınlaştıracaktır. İkili ticaretimizde son dönemde önemli adımlar attık. Tercihli ticaret anlaşması 1 Mart 2021'de yürürlüğe girdi. Ticaret hacmimizi 2023 yılında 15 milyar dolara çıkarma hedefimize doğru adım adım ilerliyoruz. Türkiye Petrolleri başta olmak üzere pek çok şirketimizin Azerbaycan'da önemli yatırımları bulunuyor. Aynı şekilde Sokar başta olmak üzere Azerbaycanlı şirketlerin Türkiye'deki yatırımları bizleri memnun ediyor. Sadece Türkiye'de değil, gerekirse Sokar'la Türkiye Petrolleri'nin üçüncü ülkelerde de yatırım yapma görüşmesini kardeşimle beraber ele aldık ve inşallah bunun üzerinde de ayrıca çalışıyoruz, çalışacağız. Önümüzdeki dönemde ticari ve ekonomik işbirliğimizin kapsamını daha da genişleteceğiz. Azerbaycan'la Bakü-Tiflis-Ceyhan, Bakü-Tiflis-Kars ve TANAP gibi dev projeleri beraberce tamamladık. Bu projeler ülkelerimizle birlikte tüm bölgenin refahına ve istikrarına katkı sağlıyor. Trans-Adriyatik boru hattı projesi TAP'ın bitmesiyle ülkemiz üzerinden geçen Azerbaycan doğalgazı Avrupa piyasasındaki yerini almıştır. Bugün değerli kardeşimin de ifade ettiği gibi özellikle tek millet, iki devlet temelinde yükselttiğimiz ilişkilerimizi daha da ileriye taşıyacak yeni bir tarihi adımı attık. Bu adım önemli ve bunu bundan sonraki süreçte daha da güçlendireceğiz, güçlendirerek yolumuza da devam edeceğiz. Biraz önce kardeşimin ifade ettiği Şuşa beyannamesiyle ilişkilerimizin yeni dönemdeki yol haritasını belirledik. Ve 11 A4 sayfası bu beyanname Şuşa'da bugün hayatiyet kazanıyor. Bu çok çok önemli. Ve Türkiye-Azerbaycan arasındaki bu beyannamenin içeriği birçok şeyleri kapsadığı gibi bundan sonra geleceğe yönelik adımları atarken artık sadece iki ülke değil bölgeyi kapsayan bir kararlılığın burada yattığını görüyoruz. Türkiye olarak Kadimşehir Şuşa'da en kısa sürede inşallah bir başkonsolosluk açmayı planlıyoruz. Böylece bölgede gerçekleştireceğimiz faaliyetlerin daha hızlı ve etkin şekilde yürütülmesini de sağlayacağız. Diğer yandan Azerbaycan'ın Güney Zengezur Koridoru projesini çok önemli görüyor ve onu da destekliyoruz.
Bu projenin hayata geçirilmesiyle doğudan batıya herkesin istifade edebileceği yeni bir ortak koridor açılacaktır. Bu çok büyük önem arz ediyor. Ve salgına rağmen tarımdan enerjiye, ulaştırmadan turizme, savunmadan eğitim kültüre her alanda işbirliğimizi ileriye taşımak için ortak gayretlerimizi kararlılıkla sürdürüyoruz. Tabii bütün bunların ötesinde savunma sanayi alanındaki ilişkilerimizi teknoloji transferi ve ortak üretim projeleriyle daha da tahkim ediyoruz. Az önce kardeşim Baykar'ın yönetiminden Haluk Bey'e bir onur madalyası verdiler ve ben de aile adına kendilerine ayrıca teşekkür ediyorum. Tabii burada İHA'lar, SİHA'lar ciddi işler gördüler ve bu savunma sanayindeki ilişkilerimiz bundan sonra çok daha farklı bir şekilde gelişecektir. Bu farklı gelişmeyle birlikte de sürekli olarak bir pazar değil, aynı zamanda Azerbaycan bu işlerde bir üretim merkezi olma imkanını da yakalayacaktır. Bizim gücümüz Azerbaycan'ın gücü, Azerbaycan'ın gücü de bizim gücümüzdür. Bu düşüncelerle Cumhurbaşkanı Sayın Aliyev'e, şahsım ve heyetime gösterdikleri sıcak misafirperverlikleri için şükranlarımı sunuyorum. Toplantımızda aldığımız kararların hayırlara vesile olmasını niyaz ediyorum. Hepinizi sevgiyle, saygıyla selamlıyorum. Kalın sağlıcakla. Bir şey var mı?
Sen de gelme.